Əslində Zəngəzur dəhlizi hazırda qütblərin düyün nöqtəsinə çevrilir. Yəni Ermənistan bunu istədi, istəmədi deyə bir məsələ yoxdur. Hazırda Amerika Birləşmiş Ştatları da eləcə də bu və ya digər formada elə Amerika Birləşmiş Ştatlarının marionetinə çevrilmiş Fransa da bunlar hamısı həmin o dəhliz üzərində, hamısı dəhlizi arzulayır açıqı. Amma dəhliz üzərində özləri nəzarəti həyata keçirmək istəyirlər. Amma baxaq, biz müqavilədə nə yazmışıq? Biz kapitulyasiya haqqında nə yazmışıq və Ermənistanı imzalamağa məcbur etmişik. 9-cu maddədə qeyd olunur ki, bu açılmalıdır Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirən müvafiq yollar və həmin yolda da təhlükəsizliyə nəzarəti, təhlükəsizlə təminatı Ermənistan verir, həmçinin nəzarəti də Rusiya Federal Təhlükəsizlik Xidməti idi. Bu artıq razılaşdırılıb. İndiki məqamda maneçiliklər, indiki məqamda bu prosesdə maneçilik yaradan məqamlar, bax, o güc, nüfuz üzərində savaşdır. Əlbəttə ki, Azərbaycanın dünən deyilə, Azərbaycan Xaricilər Nazirliyinin bununla bağlı aidiyyəti bəyanatlar oldu dünən yasırağa gün. Azərbaycanın alternativləri var. Biz yalnız kimisi iradəsindən nasıl İranla bağlı danışıqlar. İstər İranla, İran üzərindən, həmçinin eyni zamanda qədim Azərbaycan torpağı olan Qərbi Zəngəzurdan keçəcək o yol da açılacağını heç kim şübhə etməsin. Hansısa formada olur olsun bu yol açılacaq və bunun qarşısında dayanan, dayanan istənilən güc əslində beynəlxalq hüququn BMT nizamnaməsində həmçinin əksini tapmış o prinsiplərə zidd davranmış olacaq. Elə Zəngəzur dəhlizi ilə bağlı danışmışkən Ermənistan mediasına yazılar var. Əlbəttə ki, Ermənistan ekspertlərinin biz fikirləri üzərində müəyyən dəyərləndirmələr aparırıq. Ona görə yox ki, o fikirlər çox önəmlidir. Ona görə ki, Ermənistan daxilindəki proseslərlə bağlı bizə nələrisə deyir. Bəzən olur ki, bunlar Paşinyana qarşı olan açıqlamalar olur, bəzən də Paşinyan tərəfdarlarının açıqlamaları, amma müəyyən fikirlər bizə mənzərəni belə deyək, görməyə imkan yaradır. Bunlardan biri də fikirlər səsləndirdi ki, İranla Rusiya arasında heç bir problem yoxdur Zəngəzur dəhlizi ilə bağlı. Xatırlatsaq ki, İran qəti addımlarla bağlı Rusiyaya açıqlamalar vermişdi. Hətta ekspert vurğuluyor ki, Təhlükəsizlik Şurasının katibi Əli Əkbər Əhmədiyanın BRICS Plus iclaslarında çıxışı Sankt-Peterburqda İki ölkə arasında heç bir münasibətlərdə problemin olmadığının nümunəsi idi, bariz nümunəsi. Zaxarova da ötən gün belə bir açıqlama verdi ki, biz İran tərəfindən danışmışıq, onlara başa salmışıq mövqeyimizin necə olduğunu. Nə düşünürsünüz? İran və Rusiya Zəngəzur dəhlizi ilə bağlı nəsə razılığa gəliblərmi, hansısa razılığa? Həqiqətən də Təhlükəsizlik Şurasının katibinin Sankt-Peterburqa getməsi, İranla və Rusiya arasındakı bu ziddiyyətlərin mövcud olmadığı, problemin olmadığı mı deməkdir? Əslində, bilirsiniz, İran və Rusiya arasında proseslər tənzimlənib hələ ötən 2 əsr əvvəl, 1813-28-ci il müqavilələri ilə. Ondan sonra bugün İran və Rusiya arasında konseptual heç bir məsələdə narazılıq yoxdur. Və əlbəttə ki, ayrı-ayrı zamanlarda İran da təbii ki, Zəngəzur dəhlizinin öz ərazisindən o alternativ, hansı ki, Azərbaycan da ona əlavə alternativ kimi baxır, İran sadəcə oradan realizasını arzulayır və İranı maraqlandıran qırmızı cizgilər, nə bilim, bölgədə başqa qüvvələrin olması, bunlar hamısı nağıllardır. Bölgədə bugün Avropa İttifaqının missiyası var. Zəngəzur dəhlizi yaxınlığında Amerika Birləşmiş Ştatlarının hərbiçiləri bu və ya digər formada var. Əgər narahat edirdisə, İranı bu narahat edərdi. Amma son nəticədə mən İran və Rusiya arasında köklü narazılıqların olduğunu düşünmürəm. Mən hesab edirəm ki, bu sadəcə müəyyən siyasi gedişlərdir, amma istənilən halda. İstər Ukrayna müharibəsində, istər mövcud kütləşmədə İran və Rusiyanın eyni cəbhədən çıxış etdiyini görmək o qədər də çətin deyil.